Salam değerli şagirdler. Bugün sizinle 15 fevral 2026 yıl tarixində Turan Tədris Mərkəzinə keçirilmiş 8-9-cu siniflər üçün buraxılış sınav imtahanının Azərbaycan dili fənnindən sualların izahına baxırıq. 27-ci sual. Cümlələrin birində bağlayıcı işlənməyib. Sonunun belə olacağını bilir, ancaq susurdu. Burada bağlayıcı işlənmişdir. Nə sən qalib oldun, nə də ki mən. Burada nə də ki bağlayıcıdır. Deyilənlər təkcə Fərhada aiddir. Burada təkcə ədatdır. Dağ yolda ilə getdilər ki, tez çatsınlar. Ki, burada bağlayıcıdır. Mövzuya uyğun nümunələr də yazılıb. Burada də isə bağlayıcıdır. Bizə bağlayıcı işlənməyən cümləni istəyir və variant C variantı. Bir sözün ədat kimi işləndiyi variantı seçin. 1 may tarixində sənədləri təqdim etməlidir. Burada 1 saydır. İşimiz 1-ə 5 artdı. Burada 1-ə 5 zərfdir. Birdən güclü yağış başladı. Burada birdən zərf vəzifəsindədir. Yaralıların arasında bir onu tanıdıq. Burada gördüyünüz kimi bir ədatdır. Həyətdə biri səni gözləyir. Burada isə ədat işlənməmişdir. Bizdən bir sözün ədat kimi işləndiyi cümləni istəyir. D variantı doğru variantdır. Hansı cümlədə durğu işarəsinin işlənməsinə səhvə yol verilib? Əlbəttə, bir gün hər şey düzələcək. Əlbəttə, modal sözdür və cümlənin əvvəlində gəldiyi üçün özündən sonra vergülün işlənməsi doğrudur. Bəli, dediklərinizin hamısı ilə razıyam. Burada bəli təsdiq ədatıdır və özündən sonra gələn vergül doğru işlənmişdir. Özünü elə aparır ki, güya heç nədən xəbəri yoxdur. Burada güya modal sözdür və bilirik ki, sanki, güya, elə bil ki, modal sözlərindən sonra və yaxud da əvvəl heç bir vergül işarəsi işləmir. Burada isə vergülün qoyulması yanlışdır. Deməli, bu il məhsul bol olacaq. Deməli, modal söz olduğu üçün və özündən sonra vergülün gəlməsi burada doğrudur. O bizi ümumiyyətlə dinləmir. Ümumiyyətlə modal sözdür və cümlənin ortasına gəldiyi üçün hər iki tərəfdən vergülün qoyulması doğrudur. Yanlış olan C variantıdır. Verilmiş cümlələr əsasında Eyler-Venn diaqramındakı doğru fikirləri müəyyən edin. Şairin vəzifəsi həyatı əsərə köçürməkdən ibarətdir. Konkretlik, qarışıq söhbəti ciddi tənqidlərdən, dinləyicini isə darıxmaqdan qurtarır. 1. Yerlik halda işlənən isim quruluşuna görə sadədir. Bəli, burada şairin sözü yerlik halda işlənmişdir. İsimdir, quruluşuna görə sadədir, doğrudur. İsimlərdən biri mənsubiyət şəkilçisi də işlənmişdir. Bəli, burada vəzifəsi sözü mənsubiyyət şəkilçisi qəbul etmiş isimdir, doğrudur. 2 qrammatik şəkilçi qəbul etmiş ismə rast gəlinir. Bu ortaq fikir kimi götürülmüşdür. Bunu gəlin baxaq. İkinci cümlədə tənqidlərdən sözündə, bəli, 2 qrammatik şəkilçiyə rast gəlinir, ancaq birinci cümlədə 2 qrammatik şəkilçi işlənmiş isim rast gəlinmədiyi üçün bu fikir yanlışdır. Yönlük hal şəkilçisi qəbul etmiş isim işlənməmişdir, hər ikisi üçün götürülmüşdür, ortaq fikir kimi gəlin baxaq. Birinci cümlədə həyatı əsərə köçürməkdən ibarətdir. Burada əsərə sözü yönlük hal şəkilçisi qəbul etmiş isimdir. İkinci cümlədə isə biz yönlük hal şəkilçisi qəbul etmiş isim görmədiyimiz üçün ortaq götürülə bilməsi yanlışdır. Düzəltmə isimlər eyni haldadır. Gəlin baxaq, konkretlik və dinləyici sözü burada eyni halda olmadığı üçün yanlışdır. Təsirlik halda işlənən sadə ismə rast gəlmək olar. Bunu biz hər ikisi üçün ortaq götürə bilərik və ortada yazılmalıydı. Ona görə yanlışdır. Cavabımız 1-2 B variantı. 31-ci sual. Klasserdə sual ifadəsinin yerinə yazıla bilməz. Güldür feili, kökü feillə amonim olan sözdür. Bəli, bu fikir yanlışdır. Çünki əgər biz feil kimi güldürü, feil kimi düşünürüksə və feildirsə bu söz, kökü feili amonim olan söz deyilməsi yanlışdır. Çünki bu zaman biz güldür ismini nəzərə tutmuş oluruq. Ona görə burada cavabımız 2-4 olacaq. Tərkibinə görə təhlilini kök bir qrammatik sxeminə uyğundur. Ardıcıl olaraq inkar və məsdər şəkilçisi qəbul edə bilməz. Edə bilər. Ona görə A variantı doğru cavabdır. 32. Verilmiş cümlələrə əsasən doğru fikirləri müəyyən edin. Gün batdıqdan sonra şiddətli və soyuq fırtına başladı. Yola çıxıb Xəzirin vahiməli hücumlarına əhəmiyyət vermədən doğma daxmasına doğru hərəkət etdi. Hər iki cümlədə quruluşuna görə düzəltmə sifətlər var. Bəli, bu fikir doğrudur. Birinci cümlədə şiddətli və soyuq sözləri düzəltmə sifətdir. İkinci cümlədə vahiməli sözü düzəltmə sifətdir. Doğrudur. Birinci cümlədə sifətlər çoxaltma dərəcəsindədir. Biz birinci cümlədə sifətin çoxaltma dərəcəsində olmağını düzgün götürə bilmərik. Çünki burada çoxaltma dərəcəsinin göstəricisi olmadığı üçün yanlış fikirdir.
Hər iki cümlədə həm isimdən, həm də feildən yaranan sifət işlənmişdir. Bəli, doğrudur. İkinci cümlədə həm düzəltmə, həm də sadə sifət işlənmişdir. Bu yanlış fikirdir. Çünki ikinci cümlədə yalnız düzəltmə sifətlər var. Birincisi vahiməli, ikincisi isə doğma. Bu sifətlər quruluşuna görə düzəltmədir. 5. İki cümlədə sifətlərdən biri adi, ikinci cümlədə sifətlərdən biri adi, digəri çoxaltma dərəcəsindədir. Bu fikir yanlışdır, çünki çoxaltma dərəcəsində işlənmiş bir sifət görmədiyimiz üçün hər iki sifət adi dərəcədədir. Ona görə yanlış fikirdir. Doğru fikirlər 1, 3, C variantı. Sifət ilə amonimli olan qoşmaları seçin. Burada baxaq. 1. Doğru. Bəli, doğru həm sifətdir, həm qoşmadır. Doğru adam, doğru söz. Sarı. Sarı rəng mənasında bəli sifətdir. Özgə. Özgə adam mənasında isə özgə həm qoşma, həm də sifət kimi işlənə bilər. Ona görə 1, 2, 4 A variantı doğru cavabdır. Hansı fikirlər hər iki cümlə üçün ortaq hesab edilə bilməz? Yəni bizə hər iki cümlə üçün fərqli fikirlərin lazım olduğu qeyd olunur və fərqli fikirlər götürülməlidir. Babakişi müəllim bir neçə dəqiqə dəhlizdəki 4-cü lövhəyə nəzər yetirdikdən sonra mənə tərəf çevrildi. İkimizin də taleyi əziyyətli idi və biz 10-15 il idi ki, təhsil yolunda can qoyurduq. Qeyri-müəyyən miqdar sayı işlənmişdir. Bəli, bu ortaqdır. Çünki birinci cümlədə bir neçə, ikinci cümlədə isə 10-15 sayı qeyri-müəyyən miqdar sayıdır. Tekstil şəkilçi qəbul etmiş say var. Birinci cümlədə görürük ki, dördüncü sözü saydır və ıncı şəkilçisi qəbul etmiş sıra sayıdır. İkinci cümlədə isə biz tekstil şəkilçi qəbul etmiş say görmədiyimiz üçün 2 ortaq ola bilməz. Qeyri-müəyyən miqdar say quruluşuna görə mürəkkəbdir. Bəli, bu hər ikisi üçün ortaqdır. Bir neçədə 10-15 də mürəkkəb saydır. Müəyyən miqdar say işlənmişdir. Bəli, görmürük müəyyən miqdar sayına görə ortaq götürülə bilmərik. Sıra sayı işlənmişdir. Sıra sayının işlənməsi isə deməli birincisi üçün doğru, ikincisi üçün isə yanlışdır. Yəni birinci cümlədə 4-cü sıra sayıdır, amma ikinci cümlədə biz sıra sayını görmədiyimiz üçün 2, 4, 5 cavabımız D variantı. Beləliklə, baş vermiş hadisəyə görə həm işçilər, həm də rəhbər şübhəli hesab edilir. Cümləsindəki köməkçi nitqisələrin işlənmə ardıcıllığını müəyyən edin. Beləliklə, moda sözdür, görə səbəb məqsəd qoşmasıdır, həm də isə iştirak bağlayıcısıdır. Cavabımız B variantı. Hansı cümlələrdə əvəzinin 3 məna növünə aid nümunədən istifadə edilib? Hər kəs mehribanlıq istəyir. Heç kəs özünü sakit saxlaya bilmir. Burada hər kəs, heç kəs və öz əvəzini görürük. Burada yalnız əvəzliyin 2 məna növünə işləndiyini görürük. 1 ola bilməz. 1 olan variantları çıxırıq. Bulud özü üçün ağlayır. Torpaq elə düşünür ki, bulud onun üçün ağlayır. Burada öz əvəzliyini, elə əvəzliyini və o əvəzliyini görürük. Ona görə biz 2-ni götürürük. Çünki burada əvəzliyin hər 3 məna növünə aid nümunə var. Heç kəs səndə və məndə qüsur tapmaz. Burada heç kəs və sən və mən şəxs əvəzliklərini gördüyümüz üçün bu variantı, yəni daha doğrusu bu cümləni götürə bilmərik. O yenə bu adamları öz işlərinə cəlb etdi. Burada 4-cü cümlədə o yenə bu adamları öz işlərinə cəlb etdi. Burada görürük ki, o əvəzlikdir. Bu işarə əvəzlidir. Öz işlərinə cəlb etdi. Öz isə təyin əvəzlik olduğu üçün hər üç məna növünə aid nümunə var bu cümlədə. Ona görə cavabımız 2, 4 A variantı. Gəlin 5-ci cümləyə də baxaq. Vay o adamların halına ki, özlərini öz gözlərinə dahi görünürlər. Burada görürük ki, o və öz əvəzlikləri işləndiyinə görə əvəzliyin 3 məna növünə aid nümunə bu cümlədə yoxdur. Cavabımız ona görə A variantı olacaq.